Fussilat Mufassal izah edilmiş surəsi Məkkədən nazil olmuşdur. 54 ayətdir. Bismillahir-Rahmanir-Rahim. Bağışlayan və məhriban Allahın adı ilə. Ha min Bunlar Allah tərəfindən Məhəmmədə sallallahu alayhi və alihi və səlləmə təlqin edilmiş sirlərdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onunla mübarizə aparmaq qüdrəti yoxdur. Bu kitabın möhkəm həmçinin bu cür mütəşabih ayələri vardır. And olsun bizim hədsiz həlimliyimizə Bəmutk lag hökmranlığımıza ki, talelərdə baş verənlər əzəli qəzavi qədərin hökmündən keçmişdir. Tanzidun minərrahmanirrahim. Bu surə və bu kitab boynunda şəri vəzifə olan bütün bəndələrə ümumi rəhmat Ve bütün iman getirenlere, xüsusi merhamet sahibi olan Allah tarafından nazil edilmiştir. Kitabın fısılet ayetü Qur'anın arabi al-ı Bu ilm məhli olan bir dəstəy üçün ərəbcə bir Quran halında ayələri ayıraraq mufəssəl açıqlanmış, kəlimələri surə və ayələrə bölünmüş və məzmunu dinin hökmləri, axirət təlimləri və dünyəvi elmləri əhatə edən bir kitabdır. Bəşîran və nəzirən fa'arad aktərum fehum la yesmun İman gətirmiş hər bir şəxsə müjdə verən və hər bir itaaətsizi qorxudan bir Qurandır. Lakin onların çoxu üz döndərdilər. Bu səbəbdən قال بقل غي ليش وقالوا قلوبنا في أكنة مما تدعونا إليه وفي آذاننا وقر ومن بيننا وبينك حجاب ومن veyinina veyin kihjabun samman innana'amilun ve dediler kalblerimiz senin bizi çağırdığın şey için örtülüdür kulağlarımızda ağırlık var ve bizimle sizin aranızda ədavət inad Həmçinin əqida və üslub fərqi pərdəsi mövcuddur. Buna görə də sən öz işini gör, biz də mütləq sənə qarşı fəaliyyətdəyik. Qul in كما انا بشر مثلكم يوحى الي انما الهكم اله واحد فاستقيموا اليه توفير وا ويل للمشركين ده mən də sizin kimi yalnız bir bəşərəm nə mələyəm nə cin lakin mənə vəhyl olur ki sizin yeganə məbudunuz bir olan məbuddur Buna göre de agide ve amellerinizde ona taraf üst tutun ve ondan bağışlanma dileyin. Vay olsun müşriklere! الذين لا يؤتون الزكاة وهم بالآخرة هم kafirun. O çehsillere ki zekat vermirlər, yoxsullara maddi yardım etmirlər və ahiret gününə inanmırlar. İnnellezina <laughs> amenu ve amelussanihat lehum ajrun gayrum menn. Əlbəttə, iman gətirib yaxşı işlər görmüş kəslər üçün minnətsiz və tükənməz bir mükafat vardır. Qul ənnəkum latəkfurun billezii xaləqa l-ardı fi yəminin və təcəalunəhu Əlikə rabbul aləmin. Dey: Siz doğrudan yer kürəsini 2 gündə, 2 gündüzə və ya 2 gecə gündüzə bərabər zamanda, yaxud 2 mərhələdə, məsələn, maye və donmuş mərhələlərində yaradana kəfir olur. O ona şərik qoşursunuz. Halbuki عالم داشيلارين رب أودر. وجعل فيها رواسي من فوقها وبارك فيها وقدر فيها وَقَدَّرَ فِيهَا أَقْوَاتَهَا فِي أَرْبَعَةِ أَيَّامٍ سَوَاءً لِلسَّائِلِينَ O yer üzerinde sabit ve mühkem dağlar koydu. Və ona xeyir bərəkət verdi. Və onun insan, heyvan, bitki və s. edən ibarət varlıqlarının azıqələrini yaradılış təbiətləri ilə istəyənlər üçün azıqanın verilməsi baxımından bərabər olan 4 gündə, 4 fəsildə təyin etdi. Thumma Dlışından sonra Allah'ın Geti iradesi esas maddesi tüstü olan göye yöneldi Beləliklə ona ve yere buyurdu İster istemez vücuda gelin Allah Geti irade ile hemin tüstünün göyler olmasını yerin ise bereketli olmasını ve hemin qidaları hazırlamasını istedi O ikisi özlerinin halları ve zatı meğlubiyetle dediler isteyerek geldik <Sessizlik> زينا السماء الدنيا بمصابيح وحفظا ذلك تقدير العزيز العليم بلاليل الله ريشي جنده ياخذ إيشي مار 7 göy etdi və hər bir göydə onun işlərini oranın mələklərinə vəhy etdi. Və sizə yaxın olan birinci göyü ulduzlardan ibarət çıraqlarla bəzədik və onu cin və şeytanlardan qoruduk. Bunlar qudretli və hər bir şeyi bilən Allahın müəyyənləşdirdikləri və təyin etdikləridir. وَاِن اَعْرَضُوا فَقُل اَنذَرْتُكُمْ صَاعِقَةً مِثْلَ صَاعِقَةِ عَادٍ وَثَمُودَ بلalilə əgər üz döndərsalarda sizi Ad və Semudun bu qövmülərin ildırımı kimi bir ildırımla Göydən gələn qorxunc nəhərə, od və külək kimi ölümə səbəb olan bəla ilə qorxutdum. İnzə özlərindən qabaq ki və sonrakı peyğəmbərlər onların yanına gələndə Allahdan başqasına ibadət etməyin dedilər. Ayədən belə məlum olur ki, bütün peyğəmbərlər hamının peyğəmbərləridir və sanki onlara bu sözü peyğəmbərlərin hamısı deyiblər. Onlar dedilər: "Əgər bizim Rəbbimiz bizim iman gətirməyimizi istəsəydi, mütlak melekler göndererdi buna göre de biz sizin gönderildiğiniz getirdiğiniz şeyi inkar ederiz e maadun fastakbaru fil ardı bil gayrıl <laughs> hak وقالوا من اشد منا قوه اولم يروا ان الله الذي خلقهم هو اشد منهم قوه Və kanu bi ayatina yəcədun Hud peyğəmbərin gövmə adə gəldiyi də isə onlar yer üzündə nahaq yerə təkcəbbür göstərdilər və dedilər kim bizdən daha güclüdür Məyyər onlar qəlb gözü ilə özlərini yaradan Allahın onlardan güclü olmasını görmədilər Aslında onlar batının yakınlıkları ola ola bizim nişanelerimizi inkar edirdiler. <laughs> قوم عذاب الخزي في الحياة الدنيا ولعذاب الآخرة أخزى وهم لا ينصرون إلى ليل دنيا دنياها تندى Alçaltdıcı əzabı daddırmaq üçün nəhs günlərdə çox soyuq və uğultulu bir külək göndərdik. Əlbəttə, axirət əzabı daha alçaltdıcıdır və həmin gün onlara əsla kömək edilməyəcəyidir. O əm vil guni bima kanu yaksivun Salih peyğəmbərin göhmə Samuda yolu göstərdik lakin onlar qəlbi körluğu doğru yoldan üstün tuttular Beləliklə qazandıqları günahların cəzası olaraq onları alçaltdıcı əzab ildırımı vurdu Və nə cənnətdir, əgər təqvalı olanlar olsalar. İman gətirib həmişə pəhrizkarlıqla Allahın əmrlərinə tabe olub qadağalarından çəkinməklə məşğul olanlara nicaət verdik. وَيَوْمَ يُشْرَكُ أَعْدَاءُ اللَّهِ إِلَى النَّارِ فَيُزْعَنُ دəyədəsal o günü ki Allahın düşmənlərini qəbirlərdən və müxtəlif yerlərdən o da tərəf toplayacaqlar Beləliklə onların birincisindən Sonuncusuna day hamısı bir yere toplanılacaqlar. Nihayet onların hamısı oda çatanda etleri, gözleri ve bedenlerinin derileri onlara karşı dünyada ettiklerine, dünyada görüp şahit olduklarına şehadet verirler. وَقَالُوا <Sessizlik> لِجُلُودِهِمْ لِمَ شَهِدْتُمْ عَلَيْنَا قالوا انطقنا الله الذي انطق كل شيء وهو خلقكم اول مره <laughs> Onlar öz bedenlerinin günahda bir başa iştirak etmiş derilerine diyerler Ne için bizim aleyhimize şehadet verdiniz? Derileri diyerler Bizi her şeyi bütün danışanları dile getiren Allah danıştırdı. Sizin hamınızı ilk defa o yaradıb ve indi də ona tərəf qaytarılırsınız. Siz dünyada günah edəndə zaman qulağ, göz və dərilərinizin sizə qarşı şihadət vermələrindən qorxub gizlənmir, yalnız insanlardan gizlənirdiniz və Allahın sizin cemaatdan gizlin etdiklərinizin çoxunu bilməməsini guman edirdiniz. وَذَٰلِكُمْ ظَنُّكُمُ الَّذ۪ي ظَنَنْتُمْ بِرَبِّكُمْ فَأَصْبَحْتُمْ مِنَ الْخَاسِرِينَ. Rabbiniz bahresinde olan bu cümanınız, küfür ve itaatsizliğin devam ettirilmesiyle, sizi helak etti ve belâliyle ziyana uğrayanlardan oldunuz. Ve in yusbir fa'n-narun mathrun lehum. Ve in yast'tibu fe-mahum minel təbiin Əgər sabr etsələr, onların yeri oddur. Və əgər bizim razılığımızı istəsələr, onlar zâtları küfr və itaatsizlik çirkinliyinə qarışdığı üçün əsla razılığa layiq değildirlər. Allahın o dünyada onlardan razı qalması mümkün deyil. وقيضنا لهم قران فزينوا لهم ما بين ايديهم وما خلفهم وحق عليهم القوم وحق عليهم القول فيه onlar xasirlər biz küfr və inadkarlıqlarına görə dünyada onlar üçün şeytan və cinlərdən dost və yoldaşlar təyin etdik onlar həmin şeytan və cinlər bunlara indiki və gələcək nəfsi istəklərini və kəflərini gözəl göstərdilər və onlardan qabaq Keçmiş cin ve insan tayfalarının zümresinde Allah'ın ezeli sözü ve kafirlere verdiği cehennem vaadi onlar baresinde gerçeğleşti. Onlar doğrudan da ziyana uğradılar. Ve <Sessizlik> lâ küfr edənlər dedilər Bu Qur'anə qulağa sməyin və oxunan zaman ona bihuda və put sözlər atın ki bəlkə qalıb geldiniz Buna görə biz də küfr etmiş kəslərə şiddətli əzab daddıracaq və mütləq onları etdikləri çox pis işlərə görə cəzalandıracağıq və ya onların pis işlərinin həqiqi təzahürünü onların axirət cəzaları edəcəyik. Vəlikə cazan Allah'ın düşmanlarının cezası, Hemin o odur. Onda, onun içinde, Onlar için bizim nişanelerimizi inkar etmelerinin cezası olarak, إيه وقال الذين كفروا ربنا أرنا الذين أضلنا من الجن والإنس نجعلهما تحت taqdamin aliya kunamina l'asfalin Şaferlər həmin gün deyirlər: Ey Rəbbimiz, cin və insanlardan bizi azdırmış, o iki dəstəni bizə göstər. Xar olub alçalmaları üçün onları ayaqlarımızın altına salıb tapdıraq. ان الذين قالوا ربنا الله ثم استقاموا تتنزل عليهم الملائكه تتنزل عليهم الملائكه الا تخافوا ولا تحزنوا وابشروا بالجنه وَبَشِّرْ بِالْجَنَّةِ الَّتِي كُنْتُمْ تُوعَدُونَ şüphesiz samimi ghalbden bizim Rabbimiz Allah'tır diyen sonra emelde mühkem duran këslerə dünyada geyb kömëi shëkëlinde yaxud ölüm zamanı Ya da qəbirdən qaldırılan zaman mələklər nazil olarlar və deyirlər: Əsla qorxmayın və qəmgin olmayın. Dünyada sizə vəd olunmuş cənnətlə müjdə olsun sizə. Nahnu auliyakum fil hayat في الدنيا وفي الاخره ولكم فيها ما تشتهي انفسكم ولكم فيها ما تدعون Biz dünya və axirətdə sizin başçı, dost və yoldaşlarınızıq. Orda nəfsiniz maddi nemətlərdən nə çəksə və mənəvi ləzzətlərdən qalb və dil ilə hər nə istəsəniz hazırdır. Nuzulən min gəfurur rəhim Bağışlayan və mərhəban Allah tərəfindən

İnəllahi və amil salihun və qale innəni minəlsəlimin Kim Allaha tərəf dəvət edən, yaxşı işlər görən və səmimi qəlbdən mən təslim olanlardanam diyen kəsdən gözəl danışandır. ولا تستوي الحسنة ولا السيئة ادفع بالتي هي أحسن فإذا الذي بينك وبينه عداوة كأنه ولي حميم يخشيش جزال أجيدا أمال وَسَوْزِيْلَ pis iş asla bir değil Sənə yetişen pislikləri en güzel üsulla dəf et. Onda seninle arasında düşmənçilik olan şəxs birdən elə dəyişər ki, sanki yakın dost ve qohumdur. və və <Sessizlik> qa ha iladun hu in am bu pisliyə yaxşılıqla cavab verməy xisləti yalnız səbr edənlərə təlqin və təa edilər və ancaq insanlıq kamalında böy payı olana verirlər وإما ينزغنك من الشيطان نزغ فاستعذ بالله إنه هو السميع العليم أرشيت أنت في النار Vazifene emel etmemeye tehrik onda Allah'a penah var. Çünkü her şeyi eşiden ve bilen O'dur. Ve min âyâtihi'l-leylü وَالشَّمْسُ وَالْقَمَرُ vel لا تسجدوا للشمس ولا للقمر واسجدوا لله الذي خلقهن ان كنتم اياه تعبدون Gece, Güneş ve ay onun tövhid, güdret ve Rububiyet nişanelerindendir. Eğer siz yalnız ona ibadet edirsinizse, güneşe ve aya secde etmeyin. Onları yaradan Allah'a secde edin. Ve <Sessizlik> Buna göre de eğer tekabür gösterseler, bilsinler ki senin Rabbinin huzurunda olan meleşler ve yakınlar gece gündüz onu pak sıfatlarla methedir ve asla yorulmurlar. O <Sessizlik> vahid dağidrət nişanələrindən biri də budur ki sən yeri quru və ölmüş görürsən onun üzərinə yağış, qar və dolu şəklində su endirdiyimiz zaman o canlanır və həm özü, həm də yetirdiyi bitkilər qalxar həqiqətən onu yeri və qurumuş bitkiləri dirildən şubhesiz qiyamətdə ölüləri də dirildəcəyidir شنكي او يا قادر ان الذين يلحدون في اياتنا لا يخفون علينا افمن يلقى خير أم أمن يأتي آمنا يوم القيامة اعملوا ما شئتم Dəqiq yetən bizim ayə və nişanələrimiz barəsində yolunu azanlar, bizim günəş və ay kimi yaradılış nişanələrimizə ibadat edənlər və şəriət ayələrini rədd edən və səhv yozanlar bizə gizlin deyildirlər. Belə isə o da atılan şəxs yaxşıdır, yoxsa qiyamət günü Allahın huzuruna xatircəm gələn kəs istediğinizi edin şüphesiz o ettiklerinizi görür İnnellezîne keferû <Sülüşmelerî> biz-zikr Hakikaten Öyüd veren bu Kur'an onlara gelen zaman onu inkar edenler odda olacaklar. Doğrudan da bu Kur'an mühkem, galip ve meğlub edilmez bir kitabdır. Altyazı <Sessizlik> min Əmin hamid Ona nə qarşısından, nə də arxasından batil yol tapa bilməz. Onun hökm və təəlimlərində, həmçinin keçmiş və gələcəy barəsindəki xəbərlərində heç bir yanlışlıq ola bilməz. O, yaradılış və şəriəti möhkəm, özü isə bütün cəhətlərdən təriflənmiş الله ترفنن النازل المشتر ما يقال لك إلا ما قد قيل للرسل مِن قبلك إن رَبُّ بَكَ Sen'e, senden evvelki peygamberlere değilenlerden, sehirbaz, deli, megamperest ve bu kimi iftiralardan başka bir şey değilmir. Şüphesiz senin Rabbin, iman getirenler için bağışlanma, ve itay için üçün ağrılı bir əzab sahibidir. وَلَوْ جَعَلْنَاهُ قُرْآنًا bin daid eğer bunu bu kitabı ərəbcədən qeyri bir dildə Quran etsəydik mütləq deyərdilər onun ayələri nə üçün aydın və aşkar bəyan olunmuyub ərəb milləti və onunla heç uyğunluğu olmayan əcəm sözü dey Bu kitabın nazil olmasında hədəf dil deyil. Bu kitab iman gətirmiş kəslər üçün başdan ayağa hidayət və fərdi və ictimai xəstəliklər üçün şəfadır. İman gətirməyənlərin qulaqlarında bir növ ağırlıq var ki, onu eşitmirlər. Bu kitab onlara qaranlıq və anlaşılmazdır. Bir وَلَقَدْ آتَيْنَا مُوسَى الْكِتَابَ فَاخْتُلِفَ فِيهِ وَلَوْلَا كَلِمَةٌ سَبَقَتْ مِنْ رَبِّ bin kelam qudiyyinhum wa innahum la fi shakkim biz musaya sema kitabı verdik belale onun gövmünün arasında Kitabın qəbul edilməsi barəsində ixtilaf düşdü. Əgər Rəbbin tərəfindən keçmiş hər bir ümmət üçün bir müddətin olması barəsində əzəli elmindən keçərək lövh-u məhfuzda yazılmış o söz olmasaydı, onların arasında inkar edən kimi mütləq kütləvi əzab hökmü çıxarılardı. Doğrudan da onlar Hemin gün Tövrat barəsində şübhə və tərəddüd doğuran şək içerisindeydiler. Bunlar da bugün Kur'an Quran barəsində şübhə və doğuran şək içərisindədirlər. Men <Sessizlik> amila si və mən əsəfə aləyhə və mən rəbbukə biḍallə minəlbəbiz kim yaxşı iş görsə öz xeyrinədir və kim pis iş görsə öz ziyanınadır Senin Rabbin bendelerine asla zulüm değildir. İleyhi yuraddu ilmus ve mâ tehruju min themerâtin min ekme ما وما تحمل من انثى ولا تضع الا بعلمه ويوم يناديهم اين شركائي قالوا ənnəkaməminnəminşəhid qiyamətin baş verəcəyi zamanın elmi yalnız ona qayıdır o bilmədən meyvələr qabıqlarından çıxmır heç bir dişi hamilə qalmır və hamiləli yükünü yerə qoymur Allah müşrikləri hardadır mənim şəriklərim diye çağıracağı gün onlar deyəcəklər Biz ölüm və bərzəx aləmini görməklə və həqiqətlərin aydın olması ilə sənə elan etdik ki bizdən sənin şərikinin olmasına əsla bir şahid yoxdur وضل عنهم ما كانوا يدعون من قبل وظنوا ما لهم من محيص Onların, Allah dar cəhana yaxın və şəfaətçi kimi qəbul etdikləri nəzərlərindən itəcək və onlar özləri üçün heç bir qaçış yolunun olmadığını yəqin edəcəklər. La yansamul in İnsan heç vaxt xeyir, mal və dünya rifahı tələb etməkdən yorulmaz və doymaz. Ona şər və zərər yetişdikdə isə məyus olar. وَإِنْ أَنْعَمْنَا عَلَيْهِمْ رَحْمَةً مِّنَّا بَعْدَ ضَرَّاءٍ مَّسَّتْهُمْ لا هذا لي يقولن فلننبئن الذين كفروا بما عملوا ولنذيقنهم من عذاب غليظ إذا düşar olduğu zərər ziyandan sonra ona Bu mənə məxsusdur. Mənim öz ləyaqətimə görədir və onun hasil olmasında və istifadəsində heç kəsin əli yoxdur. Və güman etmirəm qiyamətdə qopa. Əgər birdən Rəbbimə tərəf qaytarılsam, onun yanında mənim üçün mütləq gözəl bir həyat olacaqdır. Buna görə də biz şübhəsiz küfr etmiş kəsləri əməllərindən xəbərdar edəcək və onlara mütləq ağır və ağrılı bir əzab daddıracağıq İnsana bir nimet eta ettiğimiz zaman, bizden üz döndarır ve özünü kenara çekir. Ona bir şer ve zarar yetişende ise, ısrarlı ve geniş dua etmeyle meşgul olur. De, bana haber verin görüm. Eğer bu Kur'an Allah tarafından olsa, sonra siz ona küfür etseniz, kim onunla berç muhalif olandan daha azgındı. وَلَمْ يَكْفِ بِرَبِّكَ أَنَّهُ عَلَى كُلِّ شَيْءٍ شَهِيدٌ tezli ilə varlıq alamında Məkkənin və yer üzünün digər üfüqlərində və onların öz vücudlarında özümüzün tövhid və qüdrət nişanələrimizi Müslümanların həmin əsirdəki zəfərlərini, İslamın gələcəkdə dünyada yayılmasını və insanların Allahın onların vücudlarında olan hikmətlərini başa düşmələrini onlara, Məkkə müşriklərinə və tarix boyu olacaq bütün insanlara göstərəcəyik ki, onun Allahın və Qur'anın haqq olması onlara aydın olsun. Meğer, Rabb'inin her şeye şahit olması ve onun bütün varlıklara me'lum ve aşkar olması kifayet değil. Ana Bilki onlar Rəbləri ilə görüşəcəkləri barəsində şübhə və tərəddüd içərisindədirlər. Ölümdən sonrakı həyata inanmırlar. Bilki Allah elm, güdrət və rəhmət baxımından hər şeyi əhatə etmişdir.